Düşen. Düzünde Davud'dan dalaşmışsınız. Ha? Turahe de Davud'dan dalaşıp da besin kimden dalaşıp? Mama Diyan sen danışma. Düzünde mene. Ne olup? Ha? Ay Turan ne düşmüşsen kızın üstüne dalaşıplar da dalaşıp durup gelir de bura. Mama sen Diyan da ben senden soruşuram ha? Gülşen'den soruşuram da koy Gülşen desin. Dili var, ağzı var. Koy özü danışsın. Ay, desin ne olur. Mama sus, sus danışmasın. Ay, ay kişi bir kulak asla mene dedikler, sana da diyecekler. Davaları çubaylıydı da. Ha, yaxşı da davaları düşüb. Koy özünden eşitim de mama. Bir dakika sen Diyan da. Gülşen, sen mene bak. Mamaya fikir verme. Ne, giz giz danışma. Mamaya fikir verme ne de. Mama Diyan da mama. Gülşen niye ağlırdın? Ağlamırdım. Sıra. Tarlan bayağı geldi dedi ki sen yukarıda ağlıyordun. Niye ağlıyordun? Anam dedi de Davud'la dalaşmışım ona göre oldu keşti yakışıyam. Bes niye gelmiş sen onda? Ha? Oldu keşti sen niye gelmiş sen bura? Gelip de Tural. Durak kovak uşak evden. Yine danışırım ama sus da mama da. Gelip bizim evimize demeli böyle bir problem var ki çıkıp gelip de. Hem de asabiler sakinleşsin çıkıp gideceği evine. Gitmeyeceğim ben. Hı. Bu da bu. Gitmeyeceksin. Sonra da deyirsən ki heç nə olmayıb da ha. Qız getmək istəmir. Sən zorla aparacaqsan onu burdan. Gülşən. Mamaya fikir verməsən mənə düzünü de. Sən bilirəm ki bax nəsə olub mənə demək istəmirsən. Bilirsən ki mən o Davudun ağzı burnunu gedib partladacam. Tural heç nə olmayıb. Vallahi böyük bir şey olmayıb. Görürsən Gülzar xala nə deyəcək ki bizə? Niyə yığıb bura? Nə bilim valla. Hamız buradasız. Bir məktəb qızı öyle maşallah. Qulaq asın mənə sizə deyəcəklərim var qızlar. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Bugün burada gördüklərimiz bizim aramızda qalacaq. Heç kəs bilməyəcək. Mən də istəməzdim belə pis şeylər yaşansın. Amma oldu. Eşidirsiniz də məni yəqin ki. Türkan, eşitdin də məni. Burada olan söhbəti heç kim bilməyəcək. Tural heç bilməyəcək. Başa düşmədim, burada bu qədər adama niyə mən? Çünki bilirəm sən bizdən xoşun gəlmir. Hər fürsətdə bizi pis vəziyyətdə qoymaq istəyirsən. Ona görə deyirəm, artıq dərəcədə xahiş edirəm. Nədir mən ara qatan zadam? Mənim məsələm də olsa bir-iki gün sonra Tural biləcək də. Türkən söz dedim də mən. Cavabı qaytarmasan ölərsən də söz dedim mən. Hayır. Duruna eşitdin məni? Canım baldızım, sən bilirsən ki, daşdan səs çıxar, durunadan səs çıxmaz. Mən danışan adam deyiləm. Heç çıxmaz. Tanımıram da səni. Bir şey olan kimi tökürsən hər şey ortalığa. Hirslənirəm də, yaxşı, heç zat demərəm, hirslənmə. Hirslənmə. Yəni, eşitdiniz də məni, qızlar. Estağfurullah. Gülşən, sən mənə düzün deyəcəksən, yoxsa yox? Ay Allah, ay Tural. Allah köməyin olsun, ay Tural. Nə qədər eyni sualı verərlər. Ay bilam, görmürsən, dalaşım gəlib də problemi var. Yaxşı, problem var, həll eləyək də. Sən çıx otaqdan, bir dənə biz ondan təkbətək danışaq. Görək, nə olub, mama? Yox, mən tutaq ki, çıxdım. Mənə dediyi sözləri onsuz da eynisini sənə deyəcək. Niyə çıxım? Ay, Tural, anam düz deyirdi. Dalaşmışıq. Valla, başqa heç nə olmuyor. Uf, yaxşı, Gülsən, mən sənə başa düşdüm. Sən mama tapışırıb ki, mənə heç sə deməyəsən də, hə? Sən mənə qulaq asdad, mən sənin qardaşınam da. Mənə niyə güvənmirsən axı? Sən mənə dinən problemin nədir? Ay Tural, nə olub ki, mən ona deyim ki, sənə heç nə deməsin? Bilmirəm, mama, bilmirəm. Amma bilirəm ki, məndən nəsə gizləyirsiniz, bax, ikinizdə. Ay Tural, sən mənə inanmırsan, bəs sizə bağlı bir söhbət edirəm, heç nə olmayıb da, dincəlmək istəyirəm, bəsdir. Dincəlmək istəyir, əl çəkib qızın yaxasından. Dur, dur, Gülşən, dur gedək.